Cəlilabadda iki toyda düşen kütləvi davada 3 nəfər xəsarət alıb. Hadisə akşam saatlarında rayonun Uzuntəpə və Göytəpə ərazisində yerləşən Şadlıq saraylarında baş verib. Uzuntəpə kəndində keçirilən toy mərasimində iştirak edən Uzuntəpə kənd sakinləri 24 yaşlı Şamxal və 21 yaşlı Adəm Həsənov qardaşları bir neçə şəxs tərəfindən döyülüb. Çağırıb, oturduğu yerə çağırırlar, bir 10 nəfər uşaq, ancaq o ikisi üçün tanıyırıq, qalarda tapılacaq. Daha bir dava isə Göytəpə şəhərində yerləşən Şadlıq saraylarından birində baş verib. İskili vəziyyətdə olan gənclər arasında yaranan mübahisə dava ilə başlayıb. Kütləvi davada 32 yaşlı Tural Allahverdiyev tanıdığı şəxslər tərəfindən döyülərək xəsarət alıb. Yaralılar Cəlilabad rayon mərkəzi xəstəxanasına çatdırılıb. Xəstəxanada hər 3 yaralıya ilkin tibbi yardım göstərilib. Faktla bağlı Cəlilabad rayon polis şöbəsində araşdırma aparılır. Cəbri Məmmədov, Səs TV, Cəlilabad.